İqtisadiyyat xəbəri ilə tanış olun. Milli Məclisdə vergi məcəlləsinə təklif olunan dəyişikliklər qəbul olunub. Deputatlar təkliflərin hamısına müsbət münasibət bildiriblər. Beləliklə, yanvarın 1-dən idman mərci oyunlarında qazanılan uduşlardan 10% dövlətə vergi ödəniləcək. Ticarət və iaşə obyektlərinin sahiblərinə sadələşdirilmiş vergi ödəyici olmaq hüququ veriləcək. Həmçinin maaşı 2500 manata qədər olan muzda işləyən işçilərin əmək haqqının yaşayış minimumu qədər hissəsi, yəni 136 manatı vergidən azad olunacaq. Bunlar yeniliklərin ən mühümləridir. Bundan başqa Milli Məclisdə Mərkəzi Bank haqqında qanuna dəyişiklik edilib və qurumun nizamnamə kapitalının 5 dəfə artırılmasına qərar verilib.